ilahe illallah Muhammed Resulullah. La ilahe illallah Muhammed Resulullah. Aleyhi salatullah, aleyhi salatullah. Bayramımız mübarek eylesin inşallah. Allah Teala axırıncı Ramazanımız qərar verməsin inşallah. Allah Teala bu çətin günlərdə ki möminlər ibadət elədilər, itaat elədilər, cihad elədilər, şeytanı məyus elədilər, şeytanları məyus elədilər. Allah Muhammed Ali Muhammed xatirinə inşallah onları dünya və axirətdə üzü ağ eləsin inşallah. Xüsusən əhsan olsun bu ilki möminlərin vəhdətinə, orucluğun başlanmasına, orucluğun qutarmasına, bu vəhdət ki möminlər elədilər və Allah Teala o tövfiqi verdi və elə müsəlmanlar, möminlər, demək olar ki, tamam müsəlmanlar, bir dəstə belə də ki, da onlarla işimiz yox, onlarla işimiz yox, hamısı bir yerdə elə orucluğu başladılar, tamam da elədilər. İnşallah Allah Teala İmam Zaman Ağanın orucuna xatir, hamımızın orucunu inşallah qəbul eləsin. Biz axırda inşallah biraz dua eləyirik. Mən bu duanı eləyirdim ki, qardaşlar əyləşsinlər, sakit olsunlar. İnşallah biraz da qabağa gəlməzdən ötürü və salamatçılıqdan ötəri salavat zikr eləyək. Allahümə salli ala Muhammed Ali Muhammed və cəlil. İnşallah biz də danışaq, Allah qoysa qulaq asa sus. Malik Əcdərə görə əleyhissalam nə dedi, o sözü vermişdi Yahyada ki, sizə o söhbətin ardını danışacaq. Qardaşlara da demişdi ki, namaz olacaq burada cəmaatla, keçdilər otaqda namaz qılırlar, onu da eləməsinlər. Sizin namazımız cəmaatla olacaq Allah qoysa. Orucluqdur, tamam elədik, Allah qəbul eləsin inşallah, Allah dərəcəsinə çatdırsın. Orucluğun axırında Hazreti Peygamber buyurur ki, orucluqla vida eləyin, vida eləyəndə deyin ki, Allah Teala bizi axır orucluğumuz qərar verməklə, bu ili axır orucluğumuz qərar verməklə, işte Allah'ın o qədər hikməti var, hikmət belə iqtiza elədi ki, biz gələn orucluğa qarmayaq, onda bizi məhrumlardan qərar verməklə, mərhumlardan qərar verməklə, yəni bizi rəhmət olunmuşlardan qərar ver, məhrum olunmuşlardan qərar verməklə. Həzrət buyurdu ki, orucluqla dua eləyəndə bu cürə dua eləyir. Bəzi rivayətlərimizdə, mötəbər rivayətlərdə varımızdır, bunu hamınız da bilirsiniz ki, bir günləri oruç tutmaq haramdır, amma sabahdan 6 gün oruç tutmaq müstəhəbbidir. Bəzi rivayətlərdə 6 gün yazıb, bəzi rivayətlərdə bir neçə gün yazıb. Bir neçə gün yazanlar mahir ona görə yazırlar, deyir, əziz qonağın gələndə onu elə dahi evin içindən yola salmırsan, durub qapıdan biraz həyətin başından yola salırsan, biraz duandan ki, arxayın olasan çıxdı getdi, daha qayıtmayacaq. O bir neçə gün dalıcanda tutun, o mənadadır ki, yəni orucluq o qədər elə qonaqdır, ələ uzubillah hörmətsiz ya sahib elə qutaran kimi də əl çəkəsən ondan yox. Bir daha bir gün üçün haramdır tutmaq, ona görə bir iki gündə tutun ardıcan ki, o yola salma mərasimi olsun. Bir bu cəhətdəndir. O 6 gün ki hədis deyir, 6 gündə Şəvval ayından tutun, ona görədir ki, Allah Teala bizim bilirsiniz bütün ibadətlərimizin hamısına, yəni əksəriyyətinə 10 bərabər verir, 10 bərabər. Əksəriyyətinə ona görə dedim, hamısına demədim, çünki bəzi də ondan çox verir. Bəzisini ondan çox verir. Hələ Uğdiyə deyir, bir dənə dənə əksin, nə? 100 dənə dənə verəcəm. İndi o misaldır bəzi əməllərə ki, ondan da çox verir, yüzlərlə verir, amma əksəriyyətinə 10 bərabər verir. Və elə orucluğun özünün əməllərində də görürdünüz, məsələn, bir Quran oxumaq neçə min Quran oxumağa bərabər idi, bir ayə Quran oxumaq, bir bütöv Quran oxumağa bərabər idi.
Bizim ilimiz şəmsi ayla 360 gün gəlir çıxır. Biz ki 30 gün oruç tuturuq, 10 bərabər olanda gedir çıxır 300 günə. O sabahdan ki 6 gündə tutursan, o da olur 10 bərabər olanda 60 gün. Ha, olur 360 gün ki Allah Teala 36 günün orucuna istəyir bizi, ilhamımızı il boyu 360 günü oruç tutmuş hesab eləsin. Allah bizi o cürə görmək istəyir. Allah Teala bizi həmişə yaxşı yaradıb və həmişə də bizi yüksəkdə görmək istəyir. Sadəcə biz insanlardır ki, məqamımızı bilmirik. Səhər sübh təsadüfən gəldim bura. Mən keçirdik elə dediyi bir dönək namaz qılaq, xoşbəxtçilikdən də mollanın bərəkəti çəkilmişdi, yox idi etsin burada. Mən namaz qılası oldum, qardaşlardan soruşdum, dedilər ki, elə bir söhbət deyilərdilər o biri qardaşlar gələndə. Bir neçə kəlmə ilə orada söhbətimiz oldu ki, bizim mərifətimiz yoxdur bu şeylərə, ona görə bu cürədir. Niyə görə deyiblər, əvvəl mərifət, hər yerdə mərifət. Təfəkkür deyir, bir saatin ibadətindən, bir ilin ibadətindən artıqdır bir saatin təfəkkürü. Niyə? O bir saatda mərifət gəlir də. Adam 10 il namaz qılar, heç nəyə mərifət tapmaz. Adam 10 dəqiqə fikirləşər, çox şeyə mərifət tapar. O təfəkkürdəki mərifəti var, onu nədir? O bir ilin ibadətindən ona görə artıqdır. Orada mərifət gəlir. Orucluğun içərisində o hədisləri dəfələrlə eşitdiniz, mən ərəfə Fatimətə həqqə mərifəti fəqət ədrəkə leylətəl qədr. Kim Fatiməni olduğu kimi tapsa, tanısa, mərifəti olsa, elə bil qədri gecəsini dərk eləmiş olar. Baxın, orada məsələ nədir? İnsan əvvələn qədri gecəsini mərifət tapmalıdır, bilməlidir qədri gecəsi nədir. Mən əl o mərifətdə deyirəm qədri gecəsində neynəyəm? Tanıyam olduğu kimi. Hələ xanım Zəhra qalsın o tərəfə. Mən o mərifətdə deyirəm. Mən o mərifətdə olsam, heç o cürə qədri gecəsi keçirtmərəm. Tam başqa cürə olar qədri gecəm. Qədri gecəm o mərifət tapanların qədri gecəsi kimi olar. Bu bir. İkincisi də ki, hələ xanım Fatiməni onda qalmışdı, mən necə tanıyam. Orada bir dənə söz var, bəlkə də bəhsimizə aid olan bir şey deyir, amma yeri var, haqqı var ki, gərək onu deyək. O hədisçidir, mən ərəfə Fatimətə həqqə mərifəti fəqət ədrəkə leylətəl qədr. Xanım Fatiməni qədri gecəsi ilə müqayisə eləmək istəmir, ha? Sadəcə misaldır. O sadəcə misaldır. Və illa xanım Fatimə Quranla müqayisə olandı. Sigileynin biridir de elə deyir. İnni tarikun fikumuz sigileyn, səqəleyn. İki dənə ağır qiymətli şey qoyub gedirəm sizin yanınızda. Bir kitabəlla, biri dənədir itrəti. İtrəti xanım Zəhra orada deyərsiniz ki, bəlkə qədri gecəsi ilə müqayisə olunur, o bir misal ünvanındadır və illa xanım Quranla bərabərdir. Çünki səqəleynin biridir. Elədir, düzdür. Elədir də, səqəleynin biridir. Mərifətimiz azdır bu məsələlərə. Məsid bizim gözümüzün qabağında. Niyə bu cürə yanaşırıq məsidə? Çünki mərifətimiz azdır məsidə. Biz deyəndə ki, ay cəmaat, gözləyin, gəlin cəmaatla namazı qılağın, tək qılırıq, niyə? Ümumiyyətlə namaz qılanda. Görsən, biri gəldi təqvasının çoxluğundan, axırıncı sütundan o anda namazın qıldı, çıxdı, getdi. Cəmaat namazına mərifətimiz yoxdur ona görədir da. Mərifətimiz yoxdur ona görədir. Mərifət o qanacaq mənasına başa düşmüyün, ha? O qanacaq elə qanacaqdır. Elə? Amma o mərifət ayrıdır. Hətta bütün elmlərin də barəsində danışanda deyilir, əvvəllə elmi mərifət-i cəbbar. Birinci elm mərifət-i cəbbardır, Allahı tanımaqdır. Özə niyə görə Allahın o 100 dənə, 1000 dənə adı qalıb, məhz cəbbar adı ilə götürülüb, onun özündə də bir sözü var.
Çünkü Allah'ın rəhmətini tanımaq tez tanıyarsan. Elədir. Acından ölürsən hər yerdə bağlı. Ya gecə səhərə qədər qutarıb axşamdan siqaretin. Heç bir də görsən bir bu yəndən keçdi. Bir dənə siqaret verdi sənə. Ya bir içən su verdi sənə. Ya bitkə çörək verdi sənə. Ya məsələn bərk borcun içindeydin. Biri gətdi ehsan elədi, hədiyə elədi, səni borcdan qutardı. Bunlar hamısı Allahın rəhmətindəndir da, elə deyir. Bu şeylər səbəb olar Allahın rəhmətini nə edirsən? Tez tanıyarsan. Tez tanıyarsan. Elə bil məsələn biri çox şeir deyir, sən onu şeir deyən kimi tanıyırsan. Ona görə onun şeirini tez başa düşürsən. Durub o möcüzə eləyəndə sənə qəribə gəlir. Allahın rəhməti, bağışlamağı yadı ki, bizim gündəlik həyatımızda öz cilvələnir, belə deyək ki, gözümüzün içərisinə girir, hətta bəzisinin gözündən o anada keçir, dərk eləmir, görmür heç. O cəhətdən biz elə Allahın mərifətin, bir rəhmətin yadını tez tanıya bilər. Amma o cəbərut və cəbbarlıq ki var, Allahın sındırmağı var, ha? Onu biraz biz nədir? Gec tanıyarıq, bəlkə də ona görə deyir, əvvəlül elmi mərifətül cəbbar. Məqsəd elmin əvvəli Allahı tanımaqdır. İlmin əvvəli Allahı tanımaqdır. Amma o ki, niyə Cəbbar adı ilə gətirib orada deyir? Bəlkə də elə o Cəbbar adı ilə ona görə deyir. Ki Allahın rəhmətin, rəhmanlığın, rəhimliyin, vədudluğun, ondan sonra lütfin, kəramətin bu şeyləri tez başa düşə bilərsən. Amma o cəbbarlığın biraz gec başa düşərsən. Gərək birinin belini sındıra şaqqa şaqla. Hələ o yana bu yana yazmasın, yozmasın, nəm neynəməsin, əyağı sürüşdü, padoş imiş, yorbuz imiş, nəm nə nə nə. O biraz gec nə olur, tanınır. Ona görə deyir, əvvəllərin mərifəti cəbbar. Mərifət azdır. Nə var bizdə əski mərifətin azlığındandır. Nə qədər də ki hər bir boynumuza düşən vəzifənin haqqını əda eləyə bilmirik, o da mərifətin azlığındandır. Elədir, elədir. Sən qabağa dadlı yemək qoysalar, özündə ac vaxtında, vaxtında olan vaxtında, iştahında, yerli vaxtında nə qədər yiyəcəsən ondan? Hələ qaşığı gücünən almasalar əlindən, bəlkə qaşığı da bassın yedin, o qədər dadlıdır. Niyə? Yemək dadlı, iştah da var. Elə? Görsən ki, gün kimi yeməyə qoymuşsan birinin qabağına, adam baxır, deyir, kaş mən xəstə olaydım, mənim qabağıma qoydular o yeməyi. Yemir tərəf. Ay bala başıva dönüm ye, ay nənə azarı alım ye, ay dədə qurbanın olum ye, yemir. Niyə? İştah yoxdur. O yeməyi qəbul eləməyə mədə də var. Ağız da var, qida borusu da var. Amma o işte maddi bir şey deyir ki, mücərrəd bir şeydir də, ruh kimi bir şeydir, ha? O yoxdur. Ruhiyyə yoxdur onu yeməyə. Hövsələ yoxdur onu yeməyə. Bizim mərifətimiz o qədər çaşbaş qalıb, musiqidən, nə bilim, teatrdan, serialdan, qeybətdən, böhtandan, boş-boş işlərdən, boş-boş söhbətlərdən, nə bilim, mən yaxşı qıldım, sən pis qıldın, o məcid belədir, bu məcid belədir, nə bilim, bu komanda bebel oynayacaq, o komanda bu qədər qol vuracaq, bu komanda, belə şeylər elə qədər bizim o ruhumuzu iştahın qaçırdıb. Ona görə ibadətlərə nisbət nə olub? İştahımız zəifləyib və onun dadını bilmirik. Dünənləri sırağa gün nə qədər adam zəng eləyirdi, bayramdı, bayramdı. Hələ arası deyir, eləsi var dedi, bebelə molla bir dənə ayı çıxardıb göstərə bilmirsiniz. Amma görsən, məsələn, dünən heç zəng eləyən yox idi. Hamı da bilirdi ki, bugün bayramdı. Dünən o qədər adam ki, bayrama görə zəng eləyirdi ki, büyüyü yemiyəcək. İndi elə bayramlığın elə biz qəbul eləyir. Yaxşı, dünən də axşam ki, bilirdiniz 100% bayramdır da büyüyün. Daha görükməyə ehtiyacı yox idi ki. Çünki əvvəlində görükmüşdü, 30 gündə oruc tutmuşdu elə. Yaxşı, onun 15% zəng eləyir, bir təbrik eləyirdi də. Elə deyir, elə deyir, elə deyir. Mən təbrik istəmirəm, ha? Amma ruhiyyəmizdən danışıram. Ruhiyyəmizdən danışırıq. İştahımız pozulub ibadətə, itaətə nisbət.
Biri sənə deyəndə gec edək bir isyan çay çay, Xocasəndən durub ya məsələn Masazırdan durub bura gəlirsən şəhərə çay içməyə. Amma biri sən gələsə ki, filan kəs gec edək bir günləri Hacıcavad məscidində namaz qılar. Ya gedək bir günləri bir beybətə xanımı ziyarət eləyək, həm bayram günüdür, həm bir cəddinə nəvəsinə mübarək olsun deyək, həm də ki deyək, namazımızı qılaq ora. Kim gələcək? Mənə bir iki dəfə deyiblər, demişəm ki, yox, mən ora gəlib çatana namazın əvvəl vaxtı gedəcək, molluyam axı, mən sənin kimi dəlil gətirməyəcəm ki, mən elə dəlil gətirəcəm ki, nədir? Ağla batan olsun, namazın əvvəl vaxtı gedəcək, savabı azalacaq. Amma o qədər bir beybətə çağırırlar, mənə gecədək orada talışlar, yaxşı balıq verirlər, yiyək, ot kimi. Bir dəfə buradan çıxırdım, gedirdim ora balıq yeməyə, gedirdik. Bir nəfər də burada rast gəldi, adını çəkmirəm, biraz yaxşı çıxmaz. Qururlanar eləyər, sonra belə də əlindən verər olanı. Soruşdum, filan, hardan gəlirsən? Dedi, bir beybətdən. Dedim, xeyr ola, dedi ki, getmişdim xanımı ziyarət eləməyə. Pay, piyada, marşrutla, ondan min, ona düş, ondan düş, ona marşrutlar da bilirsiniz də. Mən amma altımda maşın, gedirdim ora balıq yeməyə. Mən özümdən danışıram, ha, o həmişə olmur, təsadüfən bir dəfə idi. Bax, ruhiyyə burada fərq eləyir. O ziyarətin ləzzətinə nisbət mənim iştahım küsüb. Niyə? Çünki mərifəti yerində döyür. Elə bu iştahın olmamağı da mərifəti də uzaqlaşdırar adamdan. Adamın bir şeyə iştahı olmasa heç onun barəsində axtarış eləməz. Marağı olmasa onun barəsində axtarış eləməz. İmam Sadiq əleyhissalam ki, bugün ağlayırdı, ha? Niyə ağlayırdı? Ona görə ağlayırdı ki, bilirdi nə çıxıb əlindən. O birisilər niyə təəccüb eləyirdi ki, ağa büyün bayram günüdür, bayram gününü ağlamaq? Çünki onlar mərifəti yox idi, nə boyda neyməti əldən verdilər. Hansı Ramazan əldən getdi? Hansı süfrə qabağımızdan yığışıldı? Süfrəni salmışdılar, indi də neynədilər? Gəldilər, yığışdırdılar. Ona mənim mərifətim yoxdur. Axşam qardaş hacı sual verdi ki, neynəyək orucluqdan sonra? Elə ya, danışmışdım, onlar üçün, onlar üçün təkrar olunacaq, orucluqdan da sonra belə olsun. Dedim ki, orucluqdan sonra necə olmalıdır ki? Necə olmalıdır ki? Orucluqdan sonra heç yerə beləsi yoxdur. Elə orucluğun öz sonrasının da özünə görə doyunca proqramı var. Sadəcə biz elə bilirik, məsələn də mən elə bilirəm ki, elə ibadət orucluqdadır. Elə bilirəm, ibadət orucluqdadır. Mən elə bilirəm, Allahın süfrəsi tək orucluqda açılır. Düzdür, bu orucluqda xüsusi süfrə açılır. Amma bəyəm Allahın süfrəsini yığışan vaxtı olub, bəyəm. Neyini saxlayaq? Orucluqda neyini yirdik, saxlayırdıq? O işlər elə gərək davam eləsin. Orucluqda nə ilə saxlayırdıysə, o işlər gərək elə davam eləsin. Ondan da saxlayaq. Mən səhər sübdə o qardaşlara danışanda onu danışdım, misal vurdum başa salmaqdan ötürü. Axşam da qardaşlara dedim, duayı əhd varımızdır. Kim 40 gün oxusa dalbadal, rivayətdə varımızdır. Öləndən sonra dirilib nə edəcək? İmam Zaman ağa ilə görüşəcək. Müxtəlif əməllər varımızdır. Külbaşım bu qəbul eləmir. İmam Zaman var ya doğulub, gör bizdə nə qədər onu görmək üçün, öləndən sonra dirilib görmək üçün nə qədər əməl var. Bu boyda yalan olar, bu boyda proqram olar, sən Allah. Mənim qucaq-qucaq kitablarım var əlimdə, ağamın vücuduna dəlalət eləyir. Onu görməyin dəsturul əməlim verir. Hətta öləndən sonra dirilib ondan görüşməyin yolunu öyrədir. Bu külbaş manqol. Nədir? Deyir əfsanədir. Deyir əfsanədir. O
duayı ahdin bir yerindedir. Allahümme in hale beyni ve beynehul mautul lezi cealdehu ala ibadike hetmen megziyya. Allah, eğer menle o imamın arasına bu yegini olan ölüm ki hamımız öləcük, o ölüm fasile saldı. Yani ben öldüm, ağa zuhur eləmədi. Bu duada, duaya ahdi ortasındadır. Bu. Neyinə cinan Allah? Fəxriz nimin qəbri. Məni qəbrimdən çıxar cinan. Allah necə çıxardı məni qəbrimdən? Gör necə deyir qəbrimdən çıxardı məni? Fəxriz nimin qəbri. Şahirən seyfi, mücərrədən qanati, mülebbiyən dəvət əddai. Ləbbeş deyə deyə. Bir əlimdə qılıncım, bir əlimdə də nizam. Niyə? Ağamın köməyinə qalxım. Elə? Bunu nə vaxt istəyirsən sən? İndi. Nə vaxt üçün istəyirsən? Öləndən sonra dirilib ağaya kömək eləməkdən ötürü. Bismillah dirisən də qılıncın nizən əlində olsun, ləbbek də dilində olsun. Qoyma cinan gedə hədər. Əgər bir şey qazanmışıqsa, əgər bir şey əlimizi də gətirib çıxartdıqsa bu bayrama inşallah gətirib çıxardarıq. Cihaddır, dayanmayacaq. Arxancılıq yoxdur. Əskərə yatmaq yoxdur. Biraz da desək, dərinə getsək, əcəbən lil muhibbi keyfə yanam, ənnum lil muhibbinə həram. Təəccüb eləyirəm. Hamımız deyirik məhəbbət əhli. İndi oxuduq ağanın duasını. Hamımız deyirik eşq əhlüyük. Hamımız deyirik biz ağamızı sevirik. Bizim ağamız var. Təəccüb eləyirəm şair deyir ki, nə olsun? Keyfə yanam. Məhəbbət əhli necə yatır? O başdana yatırdıq. Çox az adam olar ki, yatıb o başdana qalıb. Ən azı bir-birimizi çağırırdıq. Elədir, elədir. Bəzən hiss eləyəndə ki, yatıb qalaram, o başlarına dura bilmərəm, ac tutmaq oruc mənə çətin olar, yemək yeməkdən məhrum olaram, oyaq qalırdıq o vaxta qədər qalmırdıq. Bir şeylə başımızı allatırdıq, allatmırdıq. Beş nəfərə deyirdik, mənə zəng eləyərsən, eləməzsən. Telefonun budun üçün qururduq, qurmurduq. Stalindən qalan o cıngro telefonu da hələ o bir tərəfdə qururduq. Nədəndir bu? Səhər-səhər durub bir istəkən şirin çay içəcəm. Aya, mən şiənin məhəbbəti imam zamana bu şirin çay qədər də döyür bu qədər adamlara deyəm ki, ay aman, qoyma ona qəflətdə olam. Qoyma ona ağam yadımdan çıxa. Qoyma ona ağamın istədiyinin əleyhinə bir iş görəm. Qoyma ona bir əməl eləyəm ki, ağamın qəlbi incisin. Amandır, mənə təzəkkür verin, məni oyadın, məni başa salın, mənim əlimdən bərk-bərk dur. Yol buzluğu sürüşür, gəlirsən məsidə buradan üzə aşağı, əyağın sürüşür. Neçə nəfərin əlindən tursan, hələ bir nəfər olsa birinin əlindən tursan, bir əlindən də divardan tursan. Niyə yıxılacam, yıxılacasan, hara yıxılacasan, o buzun üstünə yıxılacasan, o buzun üstə yıxılacasan. O buzun üstündə yıxılandı elə çox təsadüfən olub ki, bir adam yıxılıb buzun üstünə qıçı sınıb, ya qolu sınıb, ya qolu sıyırılıb, ya nəsə bir şey olub. Amma burada sürüşəndə insan nə olur? Beli sınır, evi yıxılır, məhv olur, dünyası sınır. Niyə onda demirsən ki, məni də oyadarsan? Niyə demirsən məni də çağırsan? Belə məhəbbət olar, belə muhib olar. Ona görə şair deyir ki, əcəbən lil muhibbi keyfə yanam. Ənnum lil muhibbinə haram. Yuxu məhəbbət əhli üçün haramdır. Bir adam istəsə elə gərək, neyə? Mən dünən də dedim ya qardaşlara bu şeiri, siz də çox eşitmişsiniz. Əlbəttə, sən axırda deyəcəkdim bu sözü, amma yeri gəldi deyəm də. O, Seyiddir deyəsən, çox ehtimal onu Seyid yazır elən şeyləri. Hər kim istəyə sərvəri aləmi nətər yadımdan çıxdı. Hər kim ki
alemde server alem olmak istese böyle bir sözdür. Ha. Ya dərmək xanəni öpsün, tələbi cam eləsin. İstəsən sərvəri aləm olasan, gərək o meyxananın qapısını öpəsən, ondan da sonra bir cam istəyəsən, içəsən. Hər kim istər özünü sərvəri aləm eləsin, dərmək xanəni öpsün, tələbi cam eləsin. Baksın da ne olur, niye özü sındırmışsan? Lan konuşuya demek ki, konuşu bizim de kapını döyersen. Niye sana gelip deyende ki, dəstəmazı səhv alırsan, acığın gelir. Niye sana gelip deyende ki, namazı, kardeş biraz qabağda otur, koy mən de koşulumda sana. Ziyan getirmemişim ki, çok dəstə bir-birine koşulduqcan, fəsad çoxalar. Amma mümin dəstələr bir-birine koşulduqcan, nur çoxalar. İman çoxalar. 10 nəfər namaza dursa, mümin 10 nəfər namaza dursa, Allah'dan başqa onun heç kim sayın bilmir. Eşitmişsiniz hədisin. Meşələr qələm ola, göylər yerlər dəftər ola, nə bilim, insanlar, cinlər hamısı yazan ola, onun savabını yazıb qutara bilməyəcəklər. Nə olub Allah? Silkələndi, töküldü mələklərin əlindən bu qələmlər, yazıb qutara bilmədilər. Sənə sənin bu bəndələrin yeryüzündə nə iş gördülər? Allah Teala deyir ki, yeryüzündə mənim bəndələrim heç iş görmədilər. 10 nəfər qoşuldular, Hacavad məscidində bir-birinə başladılar neynəməyə, iqtidə eləyib namaz qılmağa. Elə deyil, deyir. Budur, iqtidə eləyib namaz qılmağa. Bunu biz niyə bir-birimizə başa salmırıq? Bunu niyə biz bir-birimizdən öyrənmirik? Pəs o cemaat namazına mərifətimiz azdır. O cemaat namazına mərifətimiz azdır. Sən Allah, bayatı deyəndə heç gözündən yaş gəlir. Adam tanıyıram mən, görürsən bayatı deyir, gözündən yaş gəlir. Vətən əlindən çıxıb, vətənindən bayatı deyir. Hələ o, özü bir işdir. Torpağı gedir, məsələn, gedib dədəsinin qəbrini görə bilmir, görürsən bayatı deyir, ağlayır. Bayatı deyirlər də ona. Bayatı deyir, ağlayır. Gözündən deyilə yaş dökür, adam da ağladır. Niyə məhəbbəti var da? Elədir. Məhəbbəti var, o cür ağlayır. Elədir. Pis də deyir, ha. Elə ağlamalı şeydir. Biz duayı fərəci oxuyanda niyə ağlamırıq? Niyə Rozaxan bizi daşdıya-daşdıya İmam Hüseyin ağladır? Qədim kişilərin yanında Hüseynin adı gələndə tökürdü gözünün yaşını. Elə deyir. Tökürdü gözünün yaşını. Mən indi belə danışıram, bunu qoyurlar dünyanın hər yerində, baxırlar, elə bilərlər ki, doğrudan ağlamırıq, amma onlar başa düşmürlər də biz hardan danışırıq. O mərifətləri yoxdur, hardan danışırıq. Elədir, mərifətimiz azdır da. Hər kəs ki, Hüseyin tək olsa aşiq, hər kəs ki, Hüseyin tək olmaz aşiq, zövqi, ələmi, səfanı bilməz. Gərək İmam Hüseyin əleyhissalam kimi aşiq olasan, ondan sonra dərdin səfasını biləsən. Dərdin səfasını biləsən. Yaxşının səfasını bilməyə nə var ki? Bozbaşın ləzzətini dadmağa nə var ki? Sərin suyun ləzzətini dadmağa nə var ki? Sərin yerdə oturub istirahət edib orada o zövqü oxşamağa nə var ki? İş odur. O dərdin, xəstəliyin nəyin biləsən? Səfasını biləsən. Nuş eyləməyən meyi bəlanı, keyfiyyəti kərbəlanı bilməz. Onu deyir da, dərməyi xanəni öpsün, tələbi cam eləsin. O camda nə vardı? Həmin o meydan var idi. Nuş eyləməyən meyi bəlanı, keyfiyyəti kərbəlanı bilməz. Həm mövzum bu deyirdi. Amma belə gəldi söz bu yerə çıxdı ki, mərifətin azlığındandır bunlar hamısı. Biz əgər məhcidə, əgər namaza, əgər oruca, əgər xumsa, əgər zəkata, əgər hər hansı bir yaxşı işə mərifətimiz olsa, onu sabaha saxlamarıq ki, onu qəzaya vermərik ki, çörəyi boyata qoyub yeyirsən, ya qurudub yeyirsən,
Allah Kur'an'da deyir ki, tələsin yaxşı işdən ötəri. Tələsin yaxşı işdən ötəri. Sən bir uşaq sevindirətsən, sən bir yetim sevindirətsən, fitriyi saxlayıb bir aydan sonra nöş verirsən. Sən birinin qapısına gedətsən, sən o qapıya getirməklə xoşhal olacaq. Onu bir aydan sonra niyə saxlayırsan? Bəlkə inşallah sındıqışların heç kalyaskada apardılar səni, heç bir şey də vermədilər ona məcbur. Kimin nə də nəmanda var? Kimin əlində əməlnamə kağızı var ki, mən doğrudan bir gün bu xeyir işi görmədim, sabah onu neyəcəm? Görə biləcəm. Heç kim də yoxdur. Ona görə Allah deyir, badiru ilə xeyrat. Yaxşı işləri, tələsin yaxşı işləri görməyə. Nədən olursa olsun, bir istiğfar deməyəcəksən, de o bir istiğfar elə indi. Sabaha niyə saxlayırsan? Saxlama sabaha, elə indi de. Çünki sabahın kağızı sənin əlində yoxdur. İndi niyə saxlayırsan sabaha? Çünki bunun mərifətini bilmirsən, bu sabaha qalanda nə olacaq? Bayaq dediyim kimi, o bozbaşa bütün vücuduyla tanışlaşırsan ki, sabaha qalsa qıcğıracaq, ona görə saxlamırsan sabaha. Amma 50 ildir bu namaza sənin iştahıva düşmədi, dişinin altına düşmədi. Bu yaxşı işi pis işdən ayıra bilmədin. Belə deyir, yaxşı işi pis işdən ayıranmədin. Səhər mən möminlərə dedim, Peyğəmbər meyracına qədər gedib, ha millət? Quran neçə dəfə deyir Peyğəmbər meyracı getdi? Bir dəfə. Quran bir dəfə deyir, elə deyir acı, bir dəfə deyir. Subhanəlləzi əsrabi əbdihi leylən minəl məccidil həram minəl məccidil əqsa. Ayətullah Cavad Amiri deyir ki, bu Peyğəmbərin meyracı getməyə deyir, bu Peyğəmbərin Məcid-i Hərabla Məcid-i Əqsaya getməkdir. Nəcm surəsində deyir Meyracın, Qabəqov Hüseynov ədina. Orada deyir açıqlayır. Əsas məsələsi oradadır. Peyğəmbər hamımızdan artıq deyirdi. Artıqdır. Peyğəmbər deyib Əs-salatu Meyracul Müminin, mən Meyraca getdim, sizin də Meyracınız nədir? Namazdır. İndi ola bilər, mən gündə 5 dəfə Meyraca gedim, Peyğəmbər bir dəfə cəmi meyraca geçsin, olanməz. Peyğəmbər o qədər meyraca gedib, o qədər meyraca gedib, o qədər meyraca gedib, biri ikisi mərufdur. Bəlkə də gündə gedirdi. Niyə? Çünki oranı dərk eləmişdi, Allaha istəyirdi ki, o gündə geçsin ora. Bilirsiniz bizim Peyğəmbər niyə görə əşrəfi kulli kainat və Seyyidül Mursəlin oldu? Niyə görə? Neçə səbəbi var? Bilirsiniz niyə görə? Bir səbəbi də budur ki, kim getdi, harada yaxşını gördü, oradan qayıtmaq istəmədi, amma axirət zaman Peyğəmbər getdi, onlar gedə bilməyən yerlərdən də yuxarı, onlar görmədici şeylərdən də artıq şeylər gördü, amma onların heç birinin təmənnası ilə orada qayıdıb gələ bilmədi. Qayıdıb dayanmadı, qalmadı orada. Qayıtdı, çıxdı, gəldi. Niyə? Çünki burdakına mərifəti daha çox idi. Bilirdi, burdakı ondan da yaxşısını verəcək. Təmənnə eləmədi Allahdan. Bəzi rivayətdə var, Hədrəs İdris Cəzrail əleyhissalamla düz beşdin qabağında sırastaşdılar. Dedi, vaxtdır, dedi, söz demirəm ki, qoy girim iki rəkət namaz qılım. Girdi iki rəkət namaz qıldı, Cəzrail dedi, çıx, dedi, sən bura girsən, çıxarsan, rəhmətliyin oğlu. Heç bu çıxmalı yerdir. Çıxıb Cəzrailə can vermədi, ha? Bəzi hədislər də deyir ki, Allah dedi ki, Əzrail əleyhissalama ki, dayı, o sənə demişdi, girim namaz qılım, deməmişdi ki, çıxım, zirəng yoldu da, getdi belə. Çıxıb Əzrailə can vermədi, ha, elə bilirsiniz, yaşamaq çox yaxşıdır, yaşayır, ha, bu dünyanın fəsadlarının, fitnələrinin hamısı onun gözünün qabağında. Nə qədər biz həyatımızda deyir ki, hələ qutarsaydı, bəzi adamın sifətindən canımızı qutarar, elə, çox çətindir. İmam zaman üçün bilirsiniz, ən çətini nədir? İmam zaman üçün and ola Allah, ən çətin odur ki, bu dünyanın fəsadlarını görür. İmam zaman üçün ən çətin odur ki, şiələrinin pis əməlini görür. İmam zaman üçün ən çətin odur ki, niyə görə Əli əleyhissalam dedi ki, Allah, al məni bunlardan, bunlar istəyəni ver bunlara. Nə üçün o cəmiyyətdə yaşamaq özü İmam Hüseyin demir?
ölüm saadətdir, xoşbəxtçilikdir. Amma bu cürə zalimlarla yaşamaq nədir? Bədbəxtçilikdir. İnni ərəl mövtə səadətən vəl eyşə məəz zaliminə və mə ərəl mövtə illə səadətən vəl eyşə məəz zaliminə illə bərəmə. And olsun Allah'a mən ölümü saadet bilirəm, amma zalimlarla yaşamağı pislikdən, bədbəxtçilikdən başqa heç nə bilmirəm. Zillət bilirəm. Əhl-i İslam deyir ki, Allah al məni bunlardan, bunlar istəyəni ver bunlara. Niyə? O cəmiyyətdən. İmam Zaman o cəmiyyətdən neçə komanda yola salıb bilirsiniz? 60 yaş, 57 yaş var Əhl-i İslamın. 250, 1250 ildir İmam Zaman o dəstələrdən yola salır, bilirsiniz nə çəkir? Ona görə intizar məsələsində ən böyük fəzilət İmam Zamanındır. O intizarul fərəci ibadət daha deyirlər. İmam Zamanın zuhurun görmə, gözləmə ibadətdir. O ibadətin ən kamilini İmam Zaman aparır. Niyə? Çün onun ən kamilinə dərrakəsi, mərifəti olan nədir? İmam Zamandır. Mərifəti olan İmam Zamandır. Odur ki, Allah bizə kömək olsun, tofiq versin, biz elədiklərimizi, bildiklərimizə mərifət tapaq. Və ondan sonra başlayaq onu əlimizdə saxlamağa. Biz ki, öləndən sonra istəyirik aylaq və əlimizdə qılınc, nizə, ondan sonra ağaya köməkli geliyək, elə hazır, diri-diri əlimizdə qılınc və nizə nə eləyək? Kömək eləyək də. Allahın ayından çıxmışıq. Allah vədə verib paçılandırmışam sizi. Bundan da sonra neynim? Biraz da zəhmət çəkin, paçılıqda qalaq. Şükür Allah adaşı gördünüz, Allah neynədi? Avqust ayı, iyun ayı, 3 dəfə, 4 dəfə yağış yağdı. Bəlkə də demirdilər o hava deyənlər, meymunlar ki, şeyləyirlər, çıxıb orada oynayıb atlanıb düşürlər ha. Demirlər ki, orucluğun fəzilətinə yazılar. Orucluğun fəzilətinə yazılar. And ola Allaha qeyrişiyə mənbəyləri, hətta bəzilərinin öz adamlarının da çox tarixi hadisələrin yazmırlar, onların içərisində bin dənə şiyə imamının fəziləti də məcbur gəlib nə olacaq? Ortalığa çıxardı. Harada görülmüşdü iyul avqust ayında 3 dəfə, 4 dəfə yağış yağa, hava da gələ düşə 17 dərəcəyə. Ona görə bu ayaqda erdim ha, mərifətul rəhman deməyib, mərifətul cəbbar deyib, Allahın rəhmətin belə tez hiss eləmək olur. Allah da belə yola verdi, getdi. Hələ önləri bir oruç tutmayan vardı, valla deyirdi ki, aa bu il yay keçmə, dedim, ha kəs səsi, ki, olan sən de, işə salarsan bizə. Nə kefədir, oruç tutmursan, bir şey eləmirsən. İndi qaldırar 40 dərəcə, ondan sonra bir görərsən, yay keçdi, sənə nə olacaq? Gedib içsətirsən Coca-Cola'dan, o Yahudu suyundan, sonra biz qalacaq o yana-yana susumuzdan. Mərifətin azlığındandır. Mərifətin azlığındandır. Mən bu mövzuya başlasam çox uzun çəkəcək. Qalar inşallah yoxu çox uzun çəkəcək acı. Həddindən artıq. Bu biraz da mövzu dəyişəcək burada. İnşallah gələn cümə Allah qoysa bu barədə danışaram mən sizə. Amma elə mən o sözümü bir iki dəfə təkrar edeyim. Bilmirəm, hardan başladıq, nədən başladıq, necə başladıq, bir şey danışa bildim, danışa bilmədim. Ancaq onu bilmək istəyirdik, bilirəm ki, ürəyimdən gələn bəzi sözləri dedim ki, özlə, nəinki eləməmiz şüca, inşallah eləmişsiniz, onu saxlamaqdan ötəri, onu qorumaqdan ötəri. Bu bir süfrə idi, büyünlü yığıldı. Gələn kimə qismət olacaq, olmayacaq, bu məlumdur. Gələn kimə qismət olacaq, olmayacaq, məlumdur. Necə əməllə, hansı əməllə, hansı formu ilə, necə yalvarışla, necə belə Allaha nə eləməklənsə, də özdə Allahın qapısı izzət qapısıdır da. Allahın qapısı izzət qapısıdır. Vallahi İmam Hüseyn əleyhissalama böyük məraciələrdən birinin adını çəkmirəm. Çün möminlər onu belə də həzm eləyə bilməzlər. Şeir yazmışdı, özdə yazmışdı axırında ki, bu Hüseynin qapısının itin də Allah oradan heç vaxt açıb bıraxma. Özdə haqq qoymuşdu o şeirin içərisində ki, kim oxusa, orasını oxumasa haram eləm, halal eləmirəm ona.
halal eləmirəm. Amma o izzət qapısıdır da. O izzət qapısıdır. O dualarımızda Əbu Həmzə Somalidə dua iftihayədə görsən deyir Allah hansı zəlil gəldi? Sən hansı adam gəldi sənin qapına zəlil qayıtdı? Allah borca gəldin boş qaytardın, çörəyə gəldin boş qaytardın. Müşlüm oldu boş qaytardın. Söydün qovdun məni, döydün qovdun məni. Qışqırdın üstümə, incitdin məni. Başqasının yanında xar elədin. Kiminsə yanında məni baş aşağı elədin. Hansın biz deyə bilərik Allah? Fəbi əyyə alayı rəbbikum atükəzzüban. Allah Quranda sayırdı, o Nər-Rəhman surəsində. Bir dənə bir dənə, beş neymətlərində sayır, cəhənnəmi də gətirir. Deyir, hansını təkzib eləyəcəksiniz? Ər-Rəhman, Əlləməl-Quran, Xələqəl-İnsan, Əlləməhül-Bəyan. Deyir, axırda gəlir, fəbi əyyə alayı rəbbikum atükəzzüban. O Əlləməhül-Bəyan var ha? Əlləməhül bəyan. İnsan sənə Allah bəyan öyrədib. Başa düşmə öyrədib. Mən danışıram, sən başa düşürsən ha. Sən işarə eləyirsən, mən başa düşürəm ha. Bax elə bunun özün Allah deyir, fəbi əyyə alayı rəbbikum atükəzzüban. Bunun cavabını Allaha nə verətsən? O dərrakəni ki vermişəm ha sənə, sən elm oxuyursan. Bilirsiniz də, Ər-Rəhman surəsində Ər-Rəhman, Əlləməl-Quran sonra xələqəl insan deyir. Bilirsiniz də o bəhsi. Əvvəl deyir, Quranı öyrətdi, sonra insanı yarattı. Quranı kimə öyrətdi Allah? Kimə öyrətdi? Heç kimə. Adam yox idi ki, Quranı öyrətməyə. Xələqəl insan sonra deyir, elmin o qədər ehtiramı var Allah yanında. Ona görə Allah adını çəkəndə onun birinci salıb. Əvvəl öz adını deyib, Ər-Rəhman da birinci olmalıdır. Sonra deyir, Əlləməl-Quran xələqəl insan. O elmin, onu adam neyəcək? Günlər biz oturmuşuq, ha, babalar işləyir, bizi sərinləşdirir, ha, burada biz danışırıq, ha, səsi hamı oradan. Bunun hamısını deyir, Allah-u Teala orada. Fəbi əyyə alay Rəbbina, Rəbbi kumatük əzvan. Siz Allah uzun hansı neymətin təkzib eləyəcəksiniz? Hansını danatsan? Belə Allah sənə nə pislik elədi, nə pis iş gördü, ondan sonra bayaq dediyim kimi də, nədən narazısan? Barmağı qatda denən bunlara narazıyam. Ha, indi bunun, bax, yoxdur bunlar. İndi sənə də Allah dərrakə verir, düşüncə verir, qılınc götür əlvə, nizə götür əlvə, ya bayaq dediyim kimi ged o qapıya, başı qoy, oradan bir cam tələb elə. Ged bir adamın qapısı, özün gedə bilmirsən, ged bir adamın qapısına ki, o qapıdan səni ora aparacaqlar. Adres verirsən, deyirsən, gəl məsələn Mirzağa Əliyevə, oradan mən gəlib səni götürəcəm. Elə, bir ged İmam Hüseynin qapısına, oradan səni yola salacaqlar, gələtsən bu yana. Elə deyir, ged İmam Zamanın qapısına, oradan yola salacaqlar, gələtsən bu yana. Elə deyir, axşam qardaşlar üçün biraz o Əbu Həmzə Somalidən oxudum. Bizlər Allahla danışmağa nə qədər dil var, bizim dillərimiz deyilə belə boş söhbətlərə, jargonlara, nə bilim, nəyə lətifələr öyrənib, o sözlər yadımızdan çıxır. Əbu Həmzə Somali kim olub İmam Səccad Əleyhisselam, ona o duanı təlim eləyib. Vallahi billahi, mən belə çox alimli ciyadı bir yerdə mənə rast gəlməyib. O ona təlim eləyib. Bilirsən nə deyir o duada? Axşam qardaşlara deyirdim, çox əcib, qərib bir dənə söz deyir. Deyir, Allah sən bizə əmr eləyibsən ki, qapızdan heç diləncini boş yola salmayın. Eşitmişsiniz də rivayətdə var. Dilənci, belə çıxan da olsa, boş qolu yola salmaq nədir? Məkruhdur. Allah sən deyibsən də boş diləncini əmr eləyibsən, diləncini qapızdan boş yola salmayın. Allah dilənciyəm də gəlmişəm qapıva. Dilənciyəm də fi babikə sailən sənin qapında əli açıq durmuşam. Bu dilləndir, hansı dilləndirsən? Allah sən əmr eləyibsən, kim sizə zülm elədi, əff elə onu. Kim sizə hörmətsizlik elədi, güzəşt eləyin. Kim sizin haqqınızı tapdadı, bağışda onu. Bilirsiniz də onu. Ələl-Əsəlam İmri Mülcəmin barəsində dedici sözü. O qədər demişəm, bu məsciddə mən onu. Dedi ki, mənim yediyimdən ona verin, içdiyimdən ona verin. Nədə yatıram, onda yatızdırın. İncitmə öndə. Ölsən bir dənə zərbə vurun ona.
dediler niye düşün bana bir zərbə vurub. Onun artığını eləmiyorum. Bir nəfər deyəsən Cənadət İbn-i Condəbi idi, ya Əsəd İbn-i Suhanı soruşdu, ya Əmirül Mümin, qalsın neyin içindir, qalsam güzəşt eləyəcəm. Dedi ki, güzəşt eləyəcəm, halı buraxacaqsan, bağışlayacaqsan, dedi, hə. Dedi, ya əlim, niyə? Dedi, ondan gözəl əməl var. Tarixdə bir adama rast gəlib ki, onu ölümcül vıra, o da onu neyin ya? Bağışlaya. O Allah'ın kitabına tək düşən əməllərdən olacaq. Allahımın sifətlərindəndir. Ancaq o Allahdır ki, elə qılınc atan kim ona, niza atan kim ona, ox atan kim ona, müharibə eləyən kim ondan, Allah da neyin ramsın? Dünənlər orucağıza küsədə sigaret çəkə-çəkə gedən Allahla müharibə eləmirdi. Dünənlər israğa gün orucluqda palatkasında islam verən Allahla müharibə eləmirdi. İllərdir bu millətin orucluğa ehtiramı olub, heç eşitmişdiniz orucluqda toy eləyən olsun? Bu il oldu, olmadı. İbadət aiddə, indi hələ gecə eləmişdi, ya məsələn 6-dan başlamışdı, toydu, müharibə məclisi qurub-qurmayıb, Allah nəyə nədir? Qırad attı ona, bomba attı ona, ox attı, niza attı, ya bir şeydən zəhərlədi toyxanadaşın, ya yasxanadaşların hansını qırdı, heç nə eləmədi Allah, heç nə eləmədi, heç nə eləmədi. Allah düşmənlərinlə o cürə rəftar eləmir. Bəs Allah, sən ki düşmənləri bu qədər bağışlayansan, zülm eləyənləri, yəni o günah eləyənləri bu qədər bağışlayansan, mən də bir dənə günah eləmişəm, Allah bilmədim orucluqda bir dənə bir nəfərin qeybətini elədim, hə? Bir qələt elədim, bilmədim bir nəfərin qeybətini elədim. Allah özün də bilirsən də cəmiyyətimiz belədir ki, qeybətsiz də keçinmək olmur, deyə onu qələt elə, elə danışmır. Onun qələtini eləmir, onun qələtini eləmir. Elədir, cəmiyyət kimdən ibarətdir? Bizdən. Kim danışır qeybəti? Mən. Kim qulaq asır qeybətə? Sən. Sən qulaq asma, mən də danışmayayım. Elədir, elədir. Sən deməcəm, sən danışma, mən qulaq asmayayım. Sən denən ki, mən deyirəm, sən qulaq asma, mən də danışmayayım. Elədir. Hamı bazar, elədir, rüfət elədir. Bir son bunu bazarda alan olmayacaq, apararsan bazara, aparmısan? Mətai o bazara aparsan ki, orada onun xiridarı var. Cəmaat düşüb qapı-qapı orada, burada, irfan öyrənən kim, hikmət öyrənən kim, dürrü-dürrü sözlər öyrənən kim. Bu Bakıdan insanlar analarından, atalarından, bacılarından, qardaşlarından, övladlarından ayrılıblar gözlərinin yaşını tökə-tökə, ağlaşa-ağlaşa, durub gediblər buradan, Nəcəfə, 20 il, 25 il qalıblar, dərs oxuyalar, gələlər, bu millətə təlim, tərbiyə verələr, bu milləti öyrədələr, bu milləti Allah bəyənən bir cəmiyyətə çevirələr, elədir. Ya bu millətin beləsi var imiş. İndi fəxr eləyirlər ki, bu İngilisin filan universitetində oxudu. İngilis gəlib şiyənin mollasına yalvarır, səni cəddün, səni Allahın, səni əmmamın, səni namazın, səni orucun, gəbidə nə boyda istəyirsən samaliyot verim sənə, səncə Məhm universitetində yarım saat mühazirə oxu, qayıt çıx gedir. Yarım saat mühazirə oxu, çıx ged. Hansı burada oturanlardan desin, mən Məhəmməd Təqi Cəfərinin bir dənə kitabının bir səhifəsini oxumuşam. Bax, həmin Məhəmməd Təqi Cəfər idi o. 25 il Nəhsül Bəlağıya şərh yazıb. Hamısı deyir, ha? 100 neçənci xütbədə qaldı. Əzrail dedi, ay, bəsdir, onsuz da oxumayacaqlar. Amma İngiliz deyirdi belə, hər nəyi təşkil edirəm samaliyyotun içində, bir dənə Boeing tək səni gəlsin, götürsün, aparsın orada, yarım saat mühazirə oxu, qayıt çıx gəb yana. Amma biz onun qədrini bilmədik, bilmirik də heç. 25 il getdi orada, oxudu, gəldi. Amma biz indi nəyə fəxr eləyirik? Uşağımıza İngiltərənin filan universitetini qutarıb. Flançəs bəxtəvərdi, oğlu Amerika Universitetini qutarıb. Flançəs bəxtəvərdi, filan yeri qutarıb. Mən neçə il, həftələr, aylar bundan qabaq yadınızda olsa, iki cümə elm oxumaq
dünyevi savat etli oxumağı barısında danışmışam. Dünyevi savat oxumağın əleyhinə döyürəm. Və vacibdir müminler o savada yerlensinler. Amma o iftihar döyür. O iftihar döyür. Sadəcə val fırlanır da bu yana. Elə döyür. Val fırlanır bu yana. 20 il bundan qabaq Bakıda gidip aşağıda Skaska mağazası var idi. Azneftin kuruğunda. Yaduzdadır. Skaska'da bilirsiniz de Rus dilinde ne demeydi? Nağıl. Aha. O girirdin ora, deyirdin nağıl tortu ver. İvan'ın kızı deyirdin ne? Gere deyirdin Skaska tortu ver. Ay İvan'la Natasha'dan əmələ gələn. Sen Azerbaycanlısan, sen döndü, ben söyledim, adama bir tər bakırdılar. Gördünüz ne tər oldu? And ola Allah'a, ben özüm o hadiseden bir il yad sonra yine oradan geçirdik, rayona gedirdik, döndük həmin mağazadan, girdik içeri, birimizin de başında o molla papağından. Girsin o papağ çox adamın gözüne. Ha? Dedi bize iki tane skaska. Kız qayıtdı üstümüze. Siz mollası ses olmasa Azerbaycan dilinde danışın. Əhsən. İstedim de bacı Natasha'nın kızı necə oldu be? İvan'la Natasha'nın kızı. Dövrandı belə fırlanıb. Amma Diyanan elə mümindir. Hazreti Peygamber bu ne buyurur? Mümin demir kimidir. Mümin demirden de möhkəmdir. Demiri kızdırırsan, əyirsən, ama mümin əyilmir. Demir kızılır, haldan hala düşür, mümin ama haldan hala düşə bilməz. Bu universitet belə gedəcək, o bir universitet belə keçəcək, bugün bu ixtisas nə olacaq? Belə populyar olacaq, sabah o biri, nə bilim, turizm belə olacaq, o birisi gün neft çıxarma belə olacaq, bir gün gələcək, görərsən ki, indi Yaponlar orada deyir ki, biz su ilə işləyən maşını düzəldirik. Dünyada düşüb təlatümada biz benzinimizi kimə satacaq? Elə doğrudan da gözünün balacı olmağını nə deyirsən, hər şeyi o düzəldi, düzəltdi bir dənə ona. Bir sefer ki biz başlayacağız neftin üstünü boşaltmağa ki gəlib üstümüzü basmasın. Elə deyir. Bunların hamısı gedəcək. Qalan o Allah-u Ekber olacaq. Qalan o həmin oruc olacaq. Qalan bizim elə bu fitir bayramımız, orucluq bayramımız olacaq. Vallahi and olsun Allah'a əlimizdə aparacağımız 100 dənə universitetdən diplom ola, əlimizdə bax bu günləri Allahümə əhləl kibriyayı və ləzəmət dedik, əcə onu saxlaya bilsin, onu aparacaq. Onun o böyle diplomu var, çamadanla, bir 10 ev belə eləyəcəklər, yükləyəcəklər, dalacaq, qaranlıq olacaq, zülmət olacaq, onun için yandıranda da onu onunla bir yerdə yandıracaqlar. Amma sənin o bir kəlmə, Allahümə əhləl kibriyayı və əzəmətin nə olacaq? Şişir saçacaq sənin qabağına, nur saçacaq sənin qabağına. O da sənə deyəcək ki, diyan Quran ayəsidir. Quran ayəsidir. Hətta nəqtəbis min nurikum. Diyan, qoy, mən də işığı ilə gedim də, bu telefonun işığı mənim də ayağıma saldı. Olmaz. Başqa ayə də var, o sudan verin biz də içək. Ayə də elə deyir, Allah deyəcək haram edilsin. Aya deyir, deyəcək, elə nura da deyir, bu birisinə də deyir. Allah'ım deyir, sizə onu haram eləyib. Allah haram eləməyib. Allah haqqı Allah haram eləməyib. Özü haram eləyib, bəli. Özü haram eləyib. Bu söz yaşlıların inşallah olmaz, qəlbinə dəyməz. Cavanları şeytan çox möhkəm fırlayır, ha. Xüsusən də dedim, yaxşı bir iş görmək istəyəndə, yaxşı bir imtihandan çıxanda, yaxşı bir əməl eləyəndə və fəsad da ki, bu cürədə ha, tutub hər tərəfi, ehtiyatlı olun. Baxın, insan bir ömür, 70 il mal əti yer, insan o için eləmir. Baxın, yordum sizi deyəsən, yorulmayıb sizə bir salavat zikir eləyin. Ne inir insan? Heç təsir qoymur ondan. Heç təsir qoymur onda.
Heç təsirə, vallahi ziyandan başqa bir şey gətirmir. Bir buynuzdan yatdan da çıxartmır adam. Abi 70 il mal əti yedi, nə oldu? 70 il qoyun əti yedi, nə oldu? 70 il nə bilim, nə işi gördü, nə ildi? Heç nə, baba bu şeylər insana heç bir təsir eləmir. İndi müqəddəs Ərdəbili deyir ki, 70 il əti yeməmişdi. Elə deyir. Və and içdi ki, dedi, and olsun Allaha, mən ömrüm boyu heç bir yeməyin dadını bilmədim. İndi mənə desələr, çatmayacaq axı mən. Mən axşam süfrədə 6 cürə yemək yemişəm. Hələ indi bilmirəm o mədənin turşuluğu qalxanda hansınınkıdır. Elədir. Mənə deməz o söz, mənə batmaz. O söz mənə təsir eləməz. Sənə desə, məsələn, bir padişahın oğluna desələr ki, Salman padişahın oğlu idi, gəldi o cürə qul kimi satıldı, nə oldu? Harun Ər-Rəşidin məlunun oğlundan xəbəriz var? Xəbəriz var da, bir gün işləyirdi həftədə, bir oğlu, ha, o iki dənə məlunu heç, oxlansın onları görüm, cəhənnəm oxuyunan. O iki məmunla əmin yox, bir başqa oğlu var idi. O qədər məzlum deyirsə, adı da yadımda deyir. Bir gün getdi bir vilayətə, bir nəfər gördü ki, bir nəfər həftədə bir dəfə çıxır bazara. Sonra da tapılmır. Gördü ancaq eləməsən, şənbə günlər çıxır. Soruşdu qardaş, sən niyə həftədə bilir? Mənim yanımda iş var, gedək hər gün işlə. Deyir ki, yox, valla, mən bir gün işləyəndə bir həftə onu yemək içməyə mənə bəs eləyir. 6 günü ibadət eləyirəm. Bir də əcəb. Elə də şey olar. Yəqin bu başqa yerdə yaxşı iş tutur. Mənə demir, biz olsaq elə fikirləşəcək də. Mənə demir ki, gedib işin əlindən alıram. Gütdü bunu, gördü, yox bu yetim elə büyünkü işlədi, getdi girdi uçuq daxma var ora. Üstü də bağlıdır. Üstü də açıqdır. Elə onun üstünü də bağlamayıb. Orada 7 gün elə onunla yedi, nə var idisə indi. Ki 6 gün yedi, 7-ci gün yenə çıxdı. Fəhlətçilicə. Gördü doğrudan. Dedi, bəs sən niyə bilirsin? Bəs eləyir də mənə. Bəs eləyir də mənə. 6 gün işləyim, neyim? Hara yığım? Kim üçün yığım? Əleyhissalam deyir, ay bədbəx. Oğlundan ötürü bu qədər özü öldürürsən. Əcə Allahın dostudursa, sən öləndən sonra dost-dostu başsız qoymayacaq. Allahın düşmənidirsə, sən Allahın düşmənini neyə dizdirirsən? Bu mənə bəs eləyir də neyirəm? Bir gün bu gördü, həmin günü də gəlmədi işə, çıxmadı işə. Gəldi damxasın bir, gəldi tapdı, gördü xəstədir, can verir. Dedi, səndən yeganə bir xaişim var da, haqqı salamımız var, dut çörək kəsmişik. İndi cəmaat görsən, 50 ildir qohumdur, bu nəslin yarısının qızı bundadır, bu nəslin də yarısının qızı bundadır. Bir kəlmə sözləm, hamı düşmən oldu. Hamı düşmən oldu, elə deyir, elə deyir acı. Bu deyir ki, haqqı salamımız var. Nə haqqı salam? Qul bazarında iki dəfə görüşüblər. Dedi, o haqqı salama hörmətin olsa, bu palanı göndərərsən Harun Ər-Rəşidə. Dedi, ay, rəhmətliyin oğlu, mən hara qələt eləyirəm Harun. Dedi, Harun Ər-Rəşid mənim atamdır. Göndərərsən Harun Ər-Rəşidə, deyərsən ona ki, bu bir ibrətnamədir oğlun filan kəsdən, sən Haruna. Bax, o qədər qızılla sən də öləcəsən, bu bir qarın bir gündə bir dəfə işləməklə mən də öldüm getdim. Aparıb verərsən, gətdi verdi Haruna. Təsə Harun da o qədər haramdan yemişdi, elə görəndə bir balaca. Maviyyə Əleyhissalamın ölüm xəbərini işləyəndə ağladı. O dərəcədə təsir eləyər də, ondan o anə təsir eləməz. Nəyə demək istəyirdim cavanlar? 100 il adam kalpasa dönər filan, nə bilim, nə, ət, toyuq yiyə, adama heç nə eləmir. Adama heç nə eləmir. 1000 il yiyə adama heç nə eləmir. Heç nə çıxartmır. Bəlkə zəkasını artırır. Bəlkə nəyin çoxaldır. Eləmir heç nə. Bax, amma qalmışdı ki, bir dəfə. İndi bir dəfə gün ortadır, düşmüsən bir yerə şübhəli bir şey qoyulub ortalığa. Bu orucluq əvvəl-axır iftarda ət yemsən, hə?
Yuxuda qızıl yad görməm sən ki? Ya səhər məsələn durub üz istəyirəm qızıl qaytarmam sən ki? Yox. İndi heç nə olmayıb ki? Yox, o da elə ifraz olub, nəcis olub gedib. Bu da ondan olacaq, şübhəlidir yemə. Allah eləməmişsən, Allah eləməmişsən, o paç cavanlar var ha, dillərinə haram su dəyməyib ha, müğayət olun ha, kimin dilinə haram su dəysə, Allah onun, yəni haram su bilirsiniz də nə deyirəm, Allah onun tövbəsini qəbul edib, beşdi rizvana da aparsa, abi Kovsərdən ona verməyəcəklər, verməyəcəklər. Hər sudan içsin, belə laf barjom gətirsin ora içsin. Amma avu Kovsərdən o məhrumdur. Bax, günahın təsirini görürsünüz. Ona görə amandır, əlbəttə məsciddəki cavanlara ait deyir, əstəğfirullah bu, indi eşidənlərdə, o nə, özdə nə qədər çəkər onun içməyi? Bir istəkən onun çəkər bir dəqiqə, elə deyir. Oho. Molla məsciddə deyib ki, ay cəmatı 2 qranı alırsınız, 2 qran yarımı alırsınız o suyu, məscid cəmatına deyilmişdi, araq 2 qran yarımı alırsınız, şimdi məsciddə araq qranı alan olmaz. Axır biri hirsləni deyib ki, əşi sənə baha veriblər 2 qran adı, 2 qran yarıma deyib. Bir dəqiqə, mən içməmiş ama bir dəqiqə ya 2 dəqiqə, qoy laf çəksin 5 dəqiqə. 5 dəqiqə o su içəcəsən, bir yarım saatda nəsə eləyəcək sənə. 5-də nə qədər qalacaq? Cənnatun təcrimin təhti ələnhar. Axırda da deyir ki, xalidinə fiha, hələ o birisiləri demirəm. Orucluqdan çıxıbsız o birisiləri demirəm. Axırda da nə deyir? Xalidinə fiha əbəda. O yerdəki əbədə qalacaqsan, o Kovsərin suyu ki, ləzzət verəcək içənlərə, məst eləyəcək ələ uzu billah beşdin suları bu məstlərdən yox ha, yəni ləzzətindən adam belə deyək də bir söz tapa bilmirəm onu deməyə, bihuş olacaqmı ya məsələn özündən gedəcəkmi ya neynəyəcəkmişsə ondan əbədi məhrum olacaqsan ha. Və elə bunun kimi məsələlər hamısının vaxtı bir dəqiqə, iki dəqiqədir, hamısının vaxtı üç dəqiqə, dörd dəqiqədir. Günahı adam neçə saat eləyir? Bir dəfə baxmaq saniyə, bir cümlə qeybət danışmaq qoyulsun 30 saniyə. Bir dənə bir nəfərin var yoxun qoyub ortalığa, bütün qeybətini danışmaq qoy çəkisi yarım saat. Əbədi cəhənnəmdə, özdə bir dənə söz deyim, sizə tamam edirəm sözüm. Çox danışdım, özdə deyirsən, təkrar danışdım, hə, yaxşı danışdım, Allah sənin köməyin olsun. Allah! Neçə yerdə öyündən bəri adam orucluqda biraz Quran oxuyanda diqqət eləyir ha. Neçə yerdə rast gəlmişəm, yazıb ki və kətəbə ələ nəfsihi rəhmə, və kətəbə rəbbukə ələ nəfsihi rəhmə, mən qətələ müminəm mütəhəmmidən, məsələn fəcəzahu cəhənnəm xalidinə fiha. Bəni İsrail üçün yazdı ki Allah o bir nəfər bir nəfəri öldürsə deyir cəzası cəhənnəmdir, özdə əbədi. Özdə əvvəlində bilirsən nə yazır? Qətəbə əla nəfsiyi rəhmə. Allah belə bizim dildə desə ki yəni rəhmətindən bunu elədi də. Allah rəhmətindən bunu elədi. Bir adamı cəhənnəmə göndərir, bəlkə də təfsirini düz eləmədim. Neçə yerdə var, deyir qətəbə ələ nəfsihir rəhmə. Neçə dənə günah var, o günahı eləyənin cəzasını Allah cəhənnəmdə olan cəzasından danışanda deyir və qətəbə ələ nəfsihir rəhmə. Allah özünün rəhmətindən bu şeyi yazdı. Ki bunu cəhənnəmdə əbədi yandıra, bu günahkarı əbədi yandıra cəhənnəmdə, bu günahkarı əbədi yandıra cəhənnəmdə. Vay, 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 vaydı ha. Ona görə adam ki çıxıb bu orucluqdan, adam ki düşüb bu süfrənin üstəsindən, yapışsın o süfrədən. Yapışsın o süfrədən bərk-bərk. Möhkəm, möhkəm. Kimə qismət olub? Bu dörd cəmiyyətimiz. Bakıda da 10 dənə belənçi məsid. Elə milyonların içərisində bu dörd. Allahın sizə umudu var. İmam zamanın sizə umudu var. Özdə bütün məsələlər za, tək namazda yox. Allah istəyir, Peyğəmbər istəyir, özdə axirət zaman demirsiniz, siz məndən sonra deyirsiniz. Kufəni məscidi partladı, axirət zamandır. Süfyanı qiyam elədi, axirət zamandır. Filan yeri sel bastı, axirət zamandır. Heç mən deməmişəm ki, siz deyibsiniz də, siz deyibsiniz də axirət zamandır, özümüzü gərək nə edək?
özümüzü hazır eləyək. Özümüzü ona ne eləyək? Amada eləyək. Namazımıza fikir verək, orucumuza fikir verək, xumsumuza fikir verək, zəkatımıza fikir verək, əxlaqımıza fikir verək. Bayaq dedim, nə istiğfar eləməli, eləməli. Hamısına fikir verək. Özdə axtarma ona, bu süfrədə tək namazda orucdur. Bu süfrədə tək namazda orucdur. Bak, durub çıxanda şöyle birinin ayağını taptarsan, deyersen her şey taptadım da onun ayağı benim ayağımın altında ne gezir? Deyelə bir günahkar çıxardarsan, sabah görersen ki, qiyamətdə saxlayırlarsan. Bərzəx aləmində diyan burada. Bərzəxin də cəhənnəm forması da vardı, o variantı da var. Saxlayıblar. Hara gedətsən? Mən ara gedəcəm, ayazı göstər, mən ara gedəcəm. Deyirlər, sən ora gedəcəm. Bəh, bəh, keyfdir ora. Beş, ruhani formasında da. Ruhlar orada keyf eləyir. A, bırak gedim də, deyir, yox, sən hələ gedəməzsən. Ay, Allaha bax, tarıya bax. Deyir, Allah mənə deyib ki, bıraxma cinəm. Neynəm sən mən? Deyir, heç nə, məsciddən çıxanda birinin ayağını tapdamsan. Ha, tam anamana qurban gəlsin, deyir, hələ o ölməyib. Hələ o ölməyib. Öləcək, gələcək. Hələ Allahın işlərini bilmək olmaz. Bəlkə yolun onu heç oradan salmadı. Başqa tərəfdən apardı. Bu da qalıb hələ. İndi neynə? Götür o ayağı, vur başıva. Götür o ayağı, vur başıva. Dinən, niyə tapdadın filancasını ayağım? Elə deyilə deyir. Niyə filancası əyri-əyri baxdım? Əyri-əyri baxdım, mahir. Vəlünlü küllülü məzətünlü məzə demir. Odur da. Niyə mən o filancası əyri? Qeybətdir də. Bir işi keçir ha. Mən ona əyri-əyri baxıram ha. Mənə baxanlar neçə dür şey fikirləşə bilərlər. Orucu batil eləyər eləməz o iş. Yəni fiqhi cəhətdən də eləməsə orucun tam savabını əldən alar almaz. Alar qardaş. Sabah saxlayacaqlar qiyamətdə. Bu filankəs döyür bəli. Məsciddə gəlib ya küçədə gəlib keçir də. Sən bilirsən onu dalıcan baxanda nə qədər şeyə yozdular o yanda duranlar. İndi qadındı bu şeyə yozdular. Kişidi bu şeyə yozdular. Birinin barəsində, birinin fikrinə namusunun barəsində bir söz gəldi. Birinin fikrinə, nə bilim, qeyrətinin barəsində bir fikir gəldi. Birinin zehninə, nə bilim, nə gəldi. Görürsən, danışanda çox ehtiyatlı danışasan. Çox ehtiyatlı danışasan. Görürsən, bir dən afyor adamdan danışsan, cümlənin dalıcını gətirsin, deyir, filancasla ilə görüşmüşdün, ay, elə ehtibas önlüklərin vergül, müftəda xəbər. Elə bilərlər ki, elə o da o komandadan da, Allah şahiddir. Bunun hamısından qiyamətdə soruşacaqlar. Əhməd Xümeyni demədi, atam yuxuda mənə dedi ki, Əhməd, əli belə eləyirsən, 50 il bundan soruşurlar. Bir nəfər keçirsən oradan, Savetski ilə, məsli qabağında da biri durub. Bir dənə belə elədir onu, deyir. Ona görə adam burada illərlə saxlayırlar. Qələti öyle sal əli üçəri şüşəndə bəş-bəş bağla. Müşəhli eləyirsən ki, sən də orada 50 il saxlayacaqlar. Niyə bunu belə elədir? Hesabı kitabı var. Dalıcanda bilirsin nə deyir? Deyir, Əhməd, 50 il nədir ki, insan orada günahsız keçinə bilməsin? Kişiyə bax, ha! Deyir, 50 il nə qədərdir ki, insan orada nəfsin saxlaya bilməsin? Yəni, bu qeyri mümkün deyir, mümkündür. Siz istə sözü, Və la təhnu, və la təhsinu, və əntumul əlav, inkuntum mu'min. Allah Quranda deyir, nə cəhənnəmdən qorxun, nə can verməkdən qorxun, nə sorğu sualdan qorxun, nə qəbr əzabından qorxun, nə dünyanın çətinliyindən qorxun, nə zəlzələdən qorxun, nə seldən qorxun. Kimlərə deyir bunu? İnkuntum mu'minin. Əcə müminsizsə. Əcə müminsizsə. O kişi deyirdi, ölümü axtarıram, gəlsin görə nə edəcəyim mənə. Elə əleyhissalam demirdi, göstərin ölümü. Ölüm gəlsin də, ölüm gələndə fıstıq verə bil Kəbə. Elə deyir, o qədər adamlar olub eləndir. O qədər insanlar olub, indi onların misalını çəksəm, elə həm vaxt uzanacaq, həm siz yoruldunuz, həm namaz bəlkə də qılmaq istəyənlər var. O qədər adamlar var, Allahdan ağlayıblar, gözlərinin yaşını döküblər. Mən özüm eşitdim, ariflərdən biri dedi ki, filankəsi yuxuda gördüm, dedi ki, ged, ay Xamneyyə denən ki, bu qədər Allahdan ölüm istəməsin özü üçün, hələ fərəc hasıl olacaq, hər şey yaxşı olacaq, filan olacaq, belə. Nə qədər dua eləmişik. Allah ömrümüzü uzad, Allah ömrümüzü uzad.
Pes dueliyan olub Allahım məni öldür. Məndən getmir ha söhbəti, dili qurusun. Amma İmam Səccad əleyhissalam deyir, Allah, əgər onda ki sənin itaətindən çıxdım kəs ömrümü. Biz deyir, Allah itaətində uzun ömür ver. İtaətində uzun ömür ver. Yoxsa ne edirəm o ömrü ki, gedəcək şeytana xidmət eləyəcək. Elə, düşmən, bir dənə misal deyim, tamam eləyirəm. İstəsiniz, heç dua da eləmərəm axırda. Hə? Düşmən sənin maşını götürüb gedir. Gedir, təpəni açsa o əna, ne edəcək? Day sənin, döyür. Minib kef eləyəcəksən. Çinində də qrantamı yot. Düz stvoldadır. Nişandadır. Ne edəcəksən? Verəcəksən erməni aparacaq. Vurub partladatsan da sənin maşının da axı. Adam öz maşını partladar. Gedir axı. Elə deyir. Bu şeytan minir ha. Ne edirəm yaşasın? Madem bunu şeytan minəcək, bu dili şeytan minəcək, gedir dolandıracaq. Madem bu gözü şeytan yağlayacaq, madem bu mədənin hesabına şeytan sevinəcək, vurub partladaram da onu. Elə deyir. Sizə umudam, mən çox özümə mən arxanı olmuram. Vurub partladaram onu. Sundururam onu. Bu işıq yananda mənim rüsvayçılığımı görürlər. Neyim? Söndürdü onu. Söndür onu, kəs şeytanını. Əllamə dedi, bir dənə ayağı qoyusuna biri getdi. Gəldilər, dedilər, ağa, əllamə təbə-təbəyə dedi. Mən bir dənə yolu. Dedi, axı, molla filan kəsin yanına getmişdi, o min dənə dedi. Dedi, şu, o min dənə yol bilir, mən bir dənə yol. Dedi, nədir bir dənə yol? Dedi, etsin, elə ayağı qoy nəfsin üstə, tamam elə çıxsın, gəlsin. Ayağı qoy nəfsin üstə, tamam elə çıxsın. Sən istəyirsən mənə gün orta verəsən. Qalmışsan Allah verim, verməyim, verim, verməyim, verim. Mənim üstümdə 50 dənə piyanistikaya gün orta veribsən. Elə mənə gələndə canovat dərd düşüb şəkkə düşürsən. Az qarsan istihar eləyəsən ki, görürsən molliyə gün orta verim, verməyim. Ver də, qutar. Yaxşılıq döyür. Seyid yaxşılıq döyür. Elə qutar da. Tamam, kəs. Şeytan uzadacaq. And ola Allaha. Tövbə ayəsi, bunu eşitmişsiniz dəfələrlə. Tövbə ayəsi gələndən sonra şeytanın üzü gülmədi o vaxta qədər ki, çarə tapdı. O vaxta qədər ki, çarə tapdı. Çarə də nə idi? Tövbə ayəsi gəldi. Gördü Allah deyir, biri 70 il şərab içsə bağışlayıb, tövbə eləsə bağışlayıb aparacaq bir işdə. Elədir. Elədir də. Başa düşməsə, bilməsə, gəlsə Allahın qapısına, desə ki, Allah deməyibsən dilənçini qaytarma qapından, mən də dilənçiyəm də gəlmişəm qapı. Allah onsuz da elə günahsızları beş düzünə heç günahsızı eləyə bilməzsən beşdə aparmayasan. Elədir. Günahsızı eləyə bilməzsən beşdə aparmayasan. Elə sənin işin günahkarların dərdinə dəyməkdir, dərdinə yanmaqdır. Elə məni bağışdı da, yalvaracaq, yaxşıdır, yaxaracaq, neyəcək? Bağışlatdıracaq özün. Ne edəcək? Bağışlatdıracaq Allahın. Çıxıb gedəcək bir işdə elə. Şeytan gördü, vay dədə evim yıxıldı. Və mən bu boyda işin altına girdim, bu boyda. Nəyim var idi, verdim, məni bu vəzifəyə verdilər. Görsən adam var, 6 milyard pul verir, qoyurlar onu vəzifəyə. Ay qurban olum, ay Əzrailin gələn ayaqlarını. Kabinete girəndə gəlir kəsir qabağın. Salam mələkələşsin. Sən kimsən? Deyir, sən kimsən? Deyir, bu kabinetin yəsiyəm mən. Məsələn, filan nazirəm mən. Deyir, mən də Allahın naziriyəm. Nə naziri? Ölü naziri. Adam öldürən naziri. Heç yeryüzündə belə vəzifə var. Çoxdur adam öldürənlər. Amma bu rəsimləşməyib. Qeyri rəsmi var, amma rəsimləşməyib. Mən də Allahın adam öldürəniyəm. Rəsmi şəkildə. Heç nəfəsi almağa qoymaram. Keçən də əhiyada dedim ha, gözün açıqdırsa qoymayacam bağlanmağa, bağlıdırsa qoymayacam açılmaq. O 6 milyard nə olacaq Seyid? Dədəsin yandıracaqlar onlardır.
And ol Allah'a, cehennemin əzabı o verdi, getdirilən verdi. Heç olmasa qoyduz bir yetim burada odur. Ay Əzrail başa dönüm, insafın olsun, qoy, çatsınır, ya, Samirri beşli düzeltdi, ya Qarun, niye neydi? Geldi, dedi, heç olmasa qoy, girim sizde, deyik, olmaz. Olmaz. Kişi, ben böyle zahmet çekmişim. Qoy heç olmasa bu zəhrimar ağacın birinin kölgəsində oturun, dedi, yox, olmaz. Olmaz. Tardı sən məsələ, qalıb elə-belə başına döyə-döyə. Heç nəsə əl çatmayıb. Bax, bu məsələlər çox olub həyatda. Şeytan da nəyi var idi, əleyhissalam, bulasın. Əleyhissalam, saata baxmamışdım, danışanda. Deyəsən, 11 işləmişdi, mən danışanım. Deyir, şeytan da əleyhissalam bir üstünə deyir, 6000 il Allaha ibadət eləmişdi, ha. Özə deyir, bilmirəm demir, ha deyir, ya bu illərdən idi, ya o biri illərdən. Bu illərdən olsa, bir ili 365 gündür, ya 360 gündür, 6000 il, 6000 il, 8000 il Həzrəti Adəmdən deyirlər keçir. 6000 il. Ya da o biri illərdəndir ki, bir günü dünyanın əvvəlindən axırına qədər uzunluğundadır. 6000 il ibadət eləmişdi. Bir namaza bilirsiniz nə qədər savab verirlər. Bir namazın 20 həcc savabı var. Bir həccin bir ev dolusu qızılı Allah yolunda sədəqə vermək savabı var. O sədəqə atırsa nə qədər ki, deyirsiniz ki, kiməsə yiyəcək də bitkə şükür Allaha. 20 ev dolusu qızılı Allah yolunda sədəqə vermək savabı var. Bir həccin, bir namazında 20 həcc savabı var. 6000 ilə gör şeytan neçə ev dolusu qızıl yığmışdı. Hamsın verdi nəyə? Hamsın verdi o vəzifədən ötəri. Hamsın verdi o vəzifədən ötürü. Amma tövbə ayəsi gələndə bankrot oldu. Döydü başını, ağladı, elə nalə çəkdi ki, məsələn, misalın deyirlər, o nalədən birini Kərbəlada çəkib. İmam Hüseyn əleyhissalam ki, çıxdı imtihanla, bir dənə ki, səhabələr çıxdı imtihanla, bir dənə ki, analar imtihan verdi, körpə süd əmərləri gedənlər imtihan verdi, cavanları gedənlər imtihan verdi. O xanım götürdü, oğlunun başını vurdu, düşməni cəhənnəmə vasil elədi. Bax, bu şeylərin hamısını gördü. Cənab-ı Qasım ki, dedi, əhla minəl əsəl. Ata, əmi, baldan da şirindi şəhadət mən üçün. Xanım Zeynəb dedi ki, and ola Allaha Kərbəlada gözəllikdən başqa heç nə görmədik. Ancaq gözəllik, adama baxa, insana baxa, gözəllikdən başqa heç nə görmədik. Bu imtihanı, bu səhnəni görəndə şeytan elə nərə çəkdi, tutma daxı planı, yer göy eşitdi. Bu nərənin birində deyir, tövbə ayəsi gələndə, 3-4 dəfə cəmi nuruldayıb, tövbə ayəsi gələndə, niyə Əli hər şeydən çıxdı? Əli hər şeydən çıxdı, o günə qədər gülmədi ki, ta əlaç tapsın. Əlacı da tapdı. Bildiniz nə idi? Təxirə salmaq. Tövbəni təxirə salmaq. Şeytan bu əlacın ondan. Allahın o boyda tövbə ayasının qabağına onu qoy. Ki, mən bir yaxşı iş görəcəm, dedi, ay, usab eylərsəm. Birisi günü, o birisi günü. Ay, kişi, 40 yaşında, sən taylarına evlənməyib, sən neysin namaz? Ayətullah müştəyidi, Tehranı danışırdı. Deyir bir 70 yaşında kişi var idi. Ona dedim, ay, utanmaz da, saqqal qoy da, 70 yaşı var idi. Dedi ki, saxlaram. Deyir, bir dəfə yenə gördüm üzün qırxı, hirsləndim. Dedim, ay, rəhmətliyin oğlu, day, bəsdir də, nə, day, üzündə qocalıqdan bir şey qalmayıb, elə yalandan sürtürsən. Nə olub, dedi, bura gəl. Tutdu mənim qolumdan, dedim, bu qoca arvadı görsən, gördü bir dənə qoca arvadı gəlir, çənəsi yerə dəyə. O qədər beli əyilib, çənəsi yerə dəyir. Dedi, bu arvad qoymur məni saqqal saxlamağa. Dedi, o arvad kim? Dedi, mənim anam. Niyə qoymur? Deyirsən, saqqal saxlarsan, qoca görüşərsən, cəmaat deyir, mən də qocalmışam ki, oğlumun qocalığına mənim də qocalığımı istinbat eləyərlər. Dəlilinə bax bunun.
sen 40 yaşın var hele, sen ta evlenmeyip sen okularsan 50 falan ve tövbeni böyle tahire salır. Ondan da sonra görsem hiç şey yok, hiç ne yok. Allah Muhammed Ali Muhammed hatırına bizi şeytanın şerri vesvesesinden uzak eylesin. Bir abruyu Muhammed ve bir ihtiram Zehra, Allah Teala bizi zerre kadar da nefsimizin umuduna koymasın. Allah bu ayın hatırına günahlarımızı bağışlamamış bizi bu dünyadan aparmasın. Bir abruyu Muhammed ve bir ihtiram Zehra ve İmam Zaman Ağanın oruçlarına hatır bizim bu oruçlarımızı kabul eylesin inşallah. Allah'a an verir Allah'lığına, dostlarına, yanında hürmeti olan adamlara, Muhammed Ali Muhammed'e Allah Teala ahirinci Ramazanımız karar vermesin. Allah Teala gelen Ramazana kadar bu Ramazanda kazandıklarımızın saklamağın tevfikini bize ata eylesin. Muhammed Ali Muhammed hatırına Allah Teala dinimizin düşmanların mehvini abud eylesin. Allah bize rahm eləməyənləri bizə müsəllət eləməsin. Allah nəslimizi salih və salihə qərar versin. Muhammed Ali Muhammed xatirinə bizi, nəslimizi bu yolda, bu əqidədə, bu dində, bu ibadətdə sabit qədəm eləsin. Allah'a an verəcəyiz Allahlığına bu naqalib, qabil ibadətləri bizdən xalisanə qəbul eləsin. Allah Teala günü günündən ixlasımızı artırsın. Muhammed Ali Muhammed hatırına o kişiler ki bizi bu yola hidayet edirlər, zahmet çekirlər, ustadlık edirlər, valideyni edirlər. Allah Muhammed Ali Muhammed hatırına onları İmam Hüseyin Aleyhisselam'a qonaq elə. Allah onların düşmənlərinin ki durmuşlar qabağlarında əziyyət verirlər onlara, onları da şümrə qonaq elə. Muhammed Ali Muhammed hatırına Allah İmam Zaman Ağanın tamam günlərdə elədiyi duaları bizim barəmizdə qəbul eləcinə. Allah itaətində bərəkətli uzun ömrə tayiləcinə. Allah halalından bolluca ruzu qismət eləcinə. Muhammed Ali Muhammed hatırına özündən möminlərdən başqa heç kimə möhtac eləməcinə. Allah dünya və ahirətdə bizi xəcalətli insanlardan qərar verməcinə. Xüsusən Əhl-i Beytin yanında xəcalətli insanlardan qərar verməcinə. Allah səni an verir, əymi ətharın sənin yanında olan qurbu mənzələsinə, tamam xəstələrimizə, xüsusən məddi nəzərdə olan xəstələrə şəfayı acil inayət elə. Allah iltiması dua eləyənlərin duaların qəbul eləcinə. Allah tamam məscidlərdə namazlar qıldılar, bayramlar keçirdilər, Muhammed Ali Muhammed xatirinə onları qəbul eləcinə. Bu cəmdə əyləşənlərin nə müşkilləri var, əbəl fəzəliyinə tezliyicən həll elə. Allah səni an verirəm Babəl Həvaic və o ağa ki Babəl Həvaic idi, İmam Hüseyin Aleyhisselam onun adını Babəl Həvaic qoydu. Bizim bir 2-3 dənə Babəl Həvaicimiz var ki, müşkilləri tez həll eləyən, şiələr çətinliyə düşəndə o Babəl Həvaiclərə mütəvəssil olsunlar, daha tez müşkillərin həll eləsinlər. Allah səni an verir o Babəl Həvaiclərə, kimin nə həvaici var, Allah istəyi var, müşkili var, çətinliyi var, tezliyicən onların əlindən həll eləcindən. Allah Allahlığı an verir bizi düşmənlərimizin qabağında xarizəli eləməcindən. Allah düşmənlərlə üzbəüz deyənləri düşmənlərinə qalib eləcindən. Allah Muhammed Ali Muhammed xatirinə dünyanın hər yerində çətinlikdə olanlara tezliyicən nicat vericinə. Xüsusən İslam'a görə çətinlikdə olanlara tezliyicən nicat vericinə. Muhammed Ali Muhammed xatirinə Allah onlara Hazreti Yusuf bəraəti əta eləcinə. Allah yadımıza gəlməyən, ağlımıza gəlməyən, qabiliyyətimiz olmayan dualar var ki, hamısını sən bizdən eşitmiş və deyilmiş və dua olunmuş kimi istərdin Allah onların hamısını bizim barəmizdə qəbul eləcəyinə. Allah Allahlığı an verir bizi özü və bəyəndiyin bəndələrdən qərar vericinə. Allah Peyğəmbər və yaxşı ümmət qərar vericinə. Allah Muhammed Ali Muhammed xatırına bizi Əli Aleyhisselamı həqiqi şiə qərar vericinə.
Allah an verir İmam Zamanı ve an verir İmam Zamanı'nın bibisi Hanım Zeynep'e. Allah bizi İmam Zaman'a hakiki riyasız əskərlərdən qərar vericin. Ağamızın dualarını bizim barəmizdə qəbul eləcin. Ağamızın zuhurunda olan maneləri bərtərəf eləcin. Allah bizi o zuhura şərait yaradanlardan qərar vericin. Bizi o ağaya kömək eləyənlərdən qərar vericin. Allah o ağaya nisbət mərifətimizi günü gününlə artırcın. Allah zuhurunda təcil eləcın. Allah zuhurun bizə datdırcın. Allah bizi ağamızın rikabında şəhid olanlardan qərar vericin. Salavat zikri.